Dövlət Sərhəd Xidmətinin zabiti Mayor Rövşən Cahangirov şəhid pilotların dəfn mərasimində jurnalistlərə hücum etdiyinə görə cəzalandırılıb. Kanal 13 xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidmətinin aparat rəhbəri General Mayor Elçin İbrahimov məlumat verib. Olayı incələdik və nəzakətsiz davranışına görə zabitimiz töhmət aldı, General Mayor bildirib. Canlıda sen. Çık bayra dedim sana. Tamam. Bayra çık dedim sana. Çık bayra. Kardeş neymişsin sen? O resmen. Kardeş değil olmaz. Geçin ha. Ne oldu böyle?